Bakıda avtobus sürücüsü sərnişinlər tərəfindən döyülüb. Bununla bağlı Oxaza Nəsimi rayon polis idarəsindən məlumat verilib. Bildirilib ki, noyabrın 4-də saat 18:20 radələrində Moskva prospekti 46-nın qarşısında Xaliq Faiqoğlu şirkətinə məxsus Isuzu markalı 61 saylı xətt avtobusunda 4 nəfər naməlum sərnişin xuliqanlıq zəminində sürücü, Bakı şəhər sakini 1967-ci il təvəllüdlü Oktay Ərsalamoğlu Hüseynovu döyüb.